İranlı homoseksuallar artık açık danışır ve İranda bunun ne ile neticelenebileceğini deyirler. Araş ve Nima üçün adi günlerden biridir. Lakin birlikte küçüğe çıkabildikleri üçün bu o demektir ki, onlar artık İranda değil. İranlı homoseksual Araş İranda onun kimilere cemiyetin zayıf təbəqəsi kimi baxıldığını deyir. Araş 9 ay bundan evvel İrandan Türkiye'ye köçüb. İndi o rejissor işləyir və özünün yeni həyatı haqda film çəkir. İranın mühafizəkar İslam qanunlarında homoseksuallığa yer demək olar ki, yoxdur. Buna görə də İranlılar hələlik filmlər vasitəsilə də olsa bu qanunlara qarşı çıxa bilirlər. Bu filmlər İranda çəkilməyib. İranın yüksək təbəqələrində ölkədə belə halların olması rədd edilir. İran Prezidenti Mahmud Əhmədinəcadın 2007-ci ildə New York'un Columbia Universitetində çıxışı zamanı İranda homoseksualların olmadığını deməsi buna misaldır. İranda sizin ölkənizdə olduğu kimi homoseksuallar yoxdur. İranda belə insanlar yoxdur. Mən bilmirəm. Kim sizə deyib ki, İranda belələri var? Türkiyədə sürgündə yaşayan Fərid adlı daha bir İranlı homoseksual YouTube saytında yerləşdirilmiş videoda İranda gündəlik həyatın dözülməz olduğunu deyir. Sən küçəyə çıxanda hər kəsin gözünün sənin üzərində olduğunu hiss edirsən. İranda homoseksuallara üçüncü bir cins kimi baxırlar. İranlı homoseksualların məskunlaşa bildiyi ölkə Birləşmiş Ştatlardır ki, burada bəzi ştatlarda hətta homoseksualların evlənməsinə icazə verilir. Malik Səqari 1958-ci ildə İranda anadan olub. 2004-cü ildə isə Kaliforniyada Elizabeth Crisren adlı qadınla evlənib. Birləşmiş Ştatlarda insanların hüquqları qorunur. Mən Amerikaya qədəm qoyanda özümü olduğum kimi hiss edəcəyim yerə gəldiyimi düşündüm, deyə o bildirir. Bu yanaşma tərzinin İranda qəbul edilməsinə hələ çox var. Amma müğənni şöhrəyə kimi bəzi İran diaspor üzvləri öz musiqiləri ilə mövzuya diqqət çəkməyə çalışır. Videoda homoseksualların bayrağını nümayiş etdirməklə onlara dəstəyimi bildirirəm. Ailələr bilməlidirlər ki, uşaqlar homoseksual olduqlarına görə günahlandırılmamalıdırlar. Onlar artıq uşaqlıqdan homoseksual olur, deyə o bildirir. Maraqlıdır, Araş və Nima kimi insanlar öz vətənlərində qalsaydılar, nə baş verərdi? İranda isə bir çox homoseksual üçün bugün hələ çox uzaqdır. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.